Mingəçevir polisi tərəfindən keçirilən əməliyyatlar zamanı şəhər ərazisində narkotiklərin qanunsuz dövriyyəsində məşğul olan 6 nəfər tutularaq məsuliyyətə cəlb olunub. Onlardan müxtəlif növ narkotik vasitələr aşkar edilərək dövriyyədən çıxarılıb. Daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı şəhər sakini əvvəllər də məhkum olmuş Rəhim Rəhimov saxlanılıb. Onun üzərində heroin, yaşadığı ünvandan satış məqsədi ilə saxladığı külli miqdarda heroin, eləcə də psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində həmin narkotik vasitənin sosial şəbəkədə tanış olduğu, xarici narkotacirdən online yolla aldığı bildirilir. Keçirilən növbət əməliyyatlar nəticəsi zamanı daha 5 nəfər. Əvvəllər də eyni əmələ görə məhkum olunmuş Pərvin Abbasov, Tural Mahmudov, Allahverdi Həmidov, Elxan Hacıyev və Elton Kərimov saxlanılır. Şəxs axtarış zamanı onlardan müxtəlif növ güclü təsir edici narkotik vasitələr götürülüb. Faktla bağlı Mingəçevir şəhər polis dairəsində cinayət işi başlanılıb, istintaq aparılır. Xanım Mircəfərli Rahim İbrahimoğlu, Dünya TV.